Uzun illerden sonra sükutu pozdusu, yani hepsinizden sonra verdiğiniz müsahibəni nəzərə almasaq, uzun illər əl çatmaz oldunuz. Və birdən-birə də özünüz çıxdınız ictimaiyyət qarşısına və müsahibə verməyə başladınız. Siyasətə mi qayıtmaq istəyirsiniz yenidən? Mənim xalqım, milletim istəsə qayıdacağım. Xalq bunu hansı formada ifadə etməlidir? İfadə etməyin bir çox yolları var. Hansından istəsələr, ondan da istifadə edəcəyim. Sorğunla əlli olur, özlərinin bəzi məqamlara bildirdikləri ürək sözləri bəs edir ki, siyasətə qayıda bilərik. Belə de ki, mənə heç kim o məhdudiyyəti qoymuyor. Hava istəsəm qayıdacağım. Hava Azərbaycan xalqına lazım olacağımsa, onda qayıdacağım siyasətə.